Tanınmış rəqqasə və aktrisa Oksana Rəsulova həyat yoldaşı tərəfindən döyülməsindən danışıb. X Magazin proqramına açıqlama verən Oksana Rəsulova bildirib ki, qadına əl qaldıran kişiləri kişi saymır. İlk dəfə günlərlə ağlayırdım, küsürdüm. Sonra qorxu hissi yarandı. İkinci dəfə evdən qaçdım. Rəfiqəmin evinə sığındım. Birinci həyat yoldaşımdan belə zərbələr almışam. Bu da bizim boşanma səbəbimiz oldu.